Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot yarım torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Yerdən 10 daş kürsülü və qoşadaşdır. Qazı, suyu, işığı daimidir. Kanalizasiya sistemi mərkəzidir. Yerləşdiyi yer Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Mərkəzi yoldan da 50 metr məsafədədir. Qeyd etdiyim kimi 2 sot yarımda inşa olunub, 4 otaqdan ibarətdir. Qiyməti 86 bin manat. Real alıcıya endirim mümkündür. Həyətə 2 maşın rahatlıqla daxil olur. Girişdə sol tərəfdə ağac və güləşmək üçün yerdə saxlanılıb. Sağ tərəfdən evin arxasına və zirzəmisinə keçid var. Qiymət 86 bin manat, real alıcıya endirim mümkündür. Daxil olaq evə və burada balkonu da var. Dəhliz, dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3-10-dur. Polu laminatdır. Sol tərəfdə mətbəx yerləşir. Mətbəxdən də balkona çıxış var. Evin qiyməti 86 bin manat. Mətbəxdən sonra dəhlizdən solda bir otaq. Dəhlizin sonunda solda ikinci yataq otağı, sağda üçüncü otaq, və burada hamam və sanitar qovşaq ikisi birlikdə, və girişdə dəhlizdən sağda isə qonaq otağı. 4-ün 6.50-yədir qonaq otağı. Mən elanı təkrarən yeniləyim. Abşeron rayon Məhəmmədi qəsəbəsində mərkəzi yolun kənarında 2 sot yarım torpaq sahəsində 4 otaq həyət evi satılır. Sənədi kupçadır. Torpağın kupçasıdır. Evə də kupça almaq olar. Mərkəzi yoldan 50 metr məsafədədir. Kanalizasiya sistemi mərkəzidir. Yerdən 10 daş kürsülü və qoşadaşdır. Qiymət 86 min manat. Real alıcıya endirim mümkündür. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.